Onun həyatı piano dilləri kimi ağ və qara rəngin vəhdətindən yarandı. Acı taleyinin qurbanına çevrilən Xədicə Qayıbovanın adı tarixin səhifələrinə əbədi həkk olundu. Səhnə üçün doğulan, ruhunu musiqiyə təslim edən ilk qadın piyanoçu qısa ömür yaşamasına baxmayaraq incəsənət tarixində elə bir cığır açdı ki, bugün də hər bir piyanoçu üçün Xədicə Qayıbova sənəti, şəxsiyyəti bir məktəbdir. Xədicə Qayıbovanın fəaliyyətinin əsas ideyası marifçi ideyaların təbliği idi. Lakin 1937-ci il repressiyası ondan da yan keçmədi. Ölüm qorxusuna bürünən divarlar arxasında son dəfə dindirilərək gözlərini işıqlı dünyaya əbədi yumdu. Xədicə Qayıbovanın 45 illik ömür yolunun ağlı qaralı günləri onun 130 illik yubileyində yenidən piano müşayiəti ilə yad edildi. Azərbaycanın ilk qadın piyanocusu, Şərq Konservatoriyasının yaradıcılarından biri olan Xədicə Qayıbovanın 130 illik yubileyi münasibəti ilə musiqiçinin həyat və yaradıcılığına həsr olunan konsert keçirildi. Tədbirdə həmçinin musiqiçinin maraqlı və bir o qədər də keşməkeşli həyat yolunu əks etdirən sənədli film də nümayiş olundu. Azərbaycan televiziyasının Sabah studiyasının ərsəyə gətirdiyi Ömür Sanatası adlı sənədli filmdə piyanoçunun obrazını Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru Nərgiz Salmanlı canlandırıb. Fəlakətdən qorxurdu. Ürəyim səksəkəlidir. Bilirəm nəsə olacaq. Amma nə olursa olsun, heç kim mənim azad ruhumu buxovlaya bilməz. Xədicə xanım bildiyiniz kimi Azərbaycanın ilk qadın piyanoçularından biridir. Xədicə xanım Azərbaycanın fortepiano sənətində böyük rolu var. Böyük təkanlar verib onun inkişafında. Filmdə mütləq elə olmalıdır ki, ifa olunanda biz musiqiçilər həmişə ona fikir veririk. Həmin aktrisa mı ifa edir, yoxsa doğrudan da piyanoçu mu ifa edir? Və belə bir təsadüf oldu ki, Nərgiz ümumiyyətlə zahirən özü Xədicə Qayıbova da oxşayır. Və televiziyanın o işçi qrupu tam buna sevindi də, təəccüb də oldu. Milli mədəniyyətin dəyərli şəxsiyyətinə həsr olunan tədbirin təşəbbüskarı Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyi bu dəfə də amalına sadiq qaldı. Mütəmadi olaraq biz Respublikamızın həyatında olan bu hadisələri tədbirlər vasitəsilə qeyd edirik. Biz bu tədbiri Bakı Musiqi Akademiyası ilə birgə keçiririk. Xədicə xanımın layiqli davancıları olan gənc piyanoçuların ifasında konsert proqramını tamaşaçılarımıza təqdim edək. Tədbirdə Azərbaycan bəstəkarlarının əsərləri ilə yanaşı, dünya klassiklərinin də əsərləri səsləndirildi. Xədicə Qayıbovanın bitməyən təşəbbüsləri arasında Azərbaycanlı qadınlar üçün yaradılan musiqi dram studiyası və Azərbaycan musiqi folklorunun toplanması ideyaları konsert proqramında bir daha xatırlandı. Viktor Hugo'nun da dediyi kimi, həyat nəğmə, nəqarəti isə ölümdür. Xədicə Qayıbovanın həyatı da nəğməsinin ən şirin anında bitdi. Xanım Paşazadə, Novruz Kazımov, Sevgi Əlizadə, Xavər Zahirova, Mədəniyyət Xəbərləri.